Berde erasına, Berde rayonuna terör hücumunu bildirmedi. Biliriz ki 44 günlük İkinci Vətən müharibəsi dövründə torpaqlarımız nahiyyət itibariyle yağı düşməndən azad olunmuştu. 44 günün her bir saati, her bir dəqiqəsi müzəffər ordumuzun torpaqlarımızın azad olunması uğrunda ölüm-dirim müharibəsi gedirdi. Ve erməni daşnaqları təpədən dırnağa kadar silahlanmış sərhədlərimiz boyu dırnağrası Ohanyan səddi deyilən sədd çəkmiş ermənilər hər vasitə ilə bu deməli əks hücumunun qarşısını almağa cəhd edirdilər. Bütün Azərbaycan xalqı torpaqlarının müdafiəsinə çıxmışdı. Və getdikcə halqa daralır, ermənilər hiss edirdi ki, getdikcə ərazilərimizdən geri çəkilir, itkilər verir və ordumuzla bacarmayan ermənilər nahiyyət etibarilə xislətlərinə uyğun olaraq qadağan olmuş silahlardan istifadə elədilər. Təkcə ordumuza qarşı yox, təkcə yerli sakinlərə qarşı yox, eyni zamanda ümumiyyətlə cəbhə xəttindən əlaqəsi olmayan bizim ərazilərimizə ayrı-ayrı vaxtlarda terror aktı törətdilər. Müzəffər Ali Başkomandan, Cənab Prezident başda olmaqla əskərlərimizin, zabitlərimizin şücaəti hesabına, şəhidlərimizin qanı hesabına, canı hesabına, qazilərimizin canı hesabına, qanı hesabına bu torpaqlarımız azaddır. Bugün bu şəhidlərin ruhu da şaddır. Bugün torpaqlarımız azaddır. Bugün Qarabağ sözün həqiqi mənasında Cənab Prezidentin dediyi kimi böyük işarə ilə nida qoyub demək olar ki, Azərbaycan, deməli Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycanın bir parçasıdır, ayrılmaz bir parçasıdır. Və nahiyyət etibarilə bugün həmən torpaqlarda böyük quruculuq işləri başlayıbdır, böyük qayıdış başlayıbdır və o torpaqların hər bir qarışı minalardan təmizlənəcəkdir, hər bir qarışı Gülüstana çevriləcəkdir, tikinti, abadlı, quruculuq işləri gedəcəkdir. Qarabağ torpağı tamamilə rahat öz deməli sakinlərini qoynuna alacaqdır və biz də fəxrlə deyə biləcəyik ki, bərdəli olaraq, bərdəlilər olaraq bu müharibədə Bərdə insanlarının dəməyi var. Bərdə şəhidlərimizin belə qanı tökülübdür. Bu torpaqlarda bizim hərbi şəhidlərimizin qanı tökülübdür. Bugün fəxrlə deyə bilərik ki, sözün həqiqi mənasında Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycana. Eşq olsun bu qalibiyyəti bizdə yaşadan şəhidlərimizə. Eşq olsun qazilərimizə. Eşq olsun bugün də müzəffər ordumuzun tərkib hissəsi olaraq, sərhəd qoşunlarımızın tərkib hissəsi olaraq, ən müxtəlif strukturlar olaraq bugün də sərhədlərimiz göz bəbəyi kimi qorunur və bundan sonra da qorunacaqdır. Təki vətən yaşasın. Təşəkkür edirəm. Thank you.